Ucar sakini bədbəxt hadisə nəticəsində ölüb. Hadisə bugün səhər saatlarında rayonun Yuxarı Şilyan kəndində baş verib. Kənd sakini 46 yaşlı Hakim Əhmədov kombaynın ön təkərinə hava vurarkən təkər partlayıb. Ağır xəsarət alan Hakim Əhmədov xəstəxanaya aparılarkən yolda dünyasını dəyişib. Yaxınlarının dediyinə görə, mərhum cari ilin may ayından ailəsini dolandırmaq məqsədi ilə agrolizingdən kombayn götürüb. O vaxtdan taxıl biçiminə hazırlıq məqsədi ilə kombaynı təmir edərək saz vəziyyətə gətirib. Bugün səhər 07 radələrində kombaynın ön təkərinin bir qədər boşalması səbəbindən ona hava vurmaq qərarına gəlib. Elə bədbəxt hadisə bu vaxt baş verib. Bir illərin bu may ayında leasingə kombayn götürdü, təmir elədi. Şimdi nəsə çörək qazanacaq, o da belə. Gəldi bir gün də təkərin havası boş idi. Hava vuranda partladı, havada vurdu onu duruyor, öldürdü ovşum. Qabırğasını gördü. Saat neçə var? Saat 7. Səhər üzdü. Səhər səhərdə saat 7-8-də işləmiş. İndi işə çıxacaq da, bitirən gedəcəkdi. Elə bədbaxt oldu, durdu orada. Xəstəxanada dünyasını yaşayıb. Ya, yolda elə gedəndə çatdırdılar xəstəxanaya, elə orada çatanda elə gördülər, öldü da. Evladı var mı? Ya, çox, bir oğlu, bir qızı var. Oğlu, deyib, 44 gün müharibədə getdi, müharibə iştirakçı, döyüşçüdür. Getdi iştirakçıdır, o da döyüşdə gəldi. Allahın qisməti. Allah cəmələrinə əlimizə rəhmət eləsin. Faktla bağlı araşdırma aparılır. Murad Adiloğlu, Rəşid Rəsul, Asiman Səlimov, Səs TV Ucar.